Ben buradan üzümü tuturam. Azerbaycan Prezidenti, Türkiye Prezidenti'ne. Mübariz Bey her iki devletin görüşleri görür. O Azerbaycan'ın, Türkiye'nin esir patriot insanıdır. Vətənpərvər insanıdır. Onun azad olunması için elimizden gelenini etməliyik. Ve bunun için de birleşir, mübariz olub. Biz mübarizik adı altında mübarizə dəstək olmalıyıq. Mübarizə azadlıq. Biz buna hamımız inanırız ve hamımız ümitliyik, gözlüyük. Biz mübarizik, mübarizə azadlıq. Mübarizə azadlıq. Biz mübarizik. Biz mübarizik, biz mübarizləyik. Biz mübarizik. Biz mübarizik. Biz mübarizik. Mübarizə azadlıq. Biz mübarizik. Biz mübarizik. Mübarizə azadlıq. Biz mübarizik. Biz mübarizik. Biz mübarizik. Biz hamımız mübarizik və mübarizə azadlıq tələb edirik. Biz mübarizik, mübarizlə də olacaq. Bizim hər birimiz bir mübarizik. Halk seni kahraman ilan etmişsə, o zaman gerçek bir kahramansın. Bir müsəlləm əsgər kimi hamı dursun qoy ayağa. Biz mübarizik.